İzləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə Günan Şahlıq Sarayının düz yanında 4 mərtəbəli binanın 3-cü mərtəbəsində bir otaqdan iki otağa düzəlmə mənzillə tanış edirik. Mənzilimiz tam təmirlidir, kupçası var, kombi sistemi çəkilib. Bu onun mətbəxidir. Qonaq otağı ilə tanış edirik sizi. Tam təmizlidir. Keçirik. Dəhliz hissəsidir. Giriş qapısıdır. Sanitar qovşağıdır. Akusarları qurulub. Bu da onun yataq otağıdır. Bir otaqda 12 otağa düzəlmə mənzil. Tam təmizli, yerləşdiyi yer Günan Şahlıq Sarayının yanı. 4 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Kupçalıdır. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.